Bakı-Quba Rusiya Federasiyası dövlət sərhədi ödənişli avtomobil yolunda qəza olub. Yolun Xaçmaz rayonunun Hürövlü kəndi yaxınlığından keçən hissəsində 3 avtomobil qəzaya uğrayıb. Öncə Cherry markalı mini avtomobili idarə etməni itirərək aşıb. Daha sonra hadisə yerində dayanmaq istəyən Kia markalı avtomobilə arxadan gələn Chevrolet markalı nəqliyyat vasitəsi çırpılıb. Ümumilikdə 8 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Cəfər Talıb, Orxan Aslan, APA TV.